Həyatımın son günəsinə qədər mən bu xidmət edəcəyəm və heç bir şey məni qorxutmur, heç bir şey də məni çəkindirmir. Bu ümummilli liderin Azərbaycanə olan böyük sevgisinin ifadəsidir. Ulu öndər Heydər Əliyev beləcə dövlətini sevən, xalqının məhəbbətini qazanan prezident kimi yadaşlara həkk olunub. Əsasını qoyduğu milli dövlətçilik ideyası özündə müstəqillik, suverenlik Milli mənəvi dəyərlərə bağlılıq və müasir inkişaf kimi vacib prinsipləri birləşdirib. Müasir Azərbaycanın qurucusu olan ulu öndər Heydər Əliyevin yaratdığı bu dövlət Onun şah əsərinə çevrilib. Çünki ümumilli lider Heydər Əliyev hakimiyyətə gəlməklə ölkə daxilində baş verən xaosu, gərginliyi aradan qaldırıb. Parçalanmaq təhlükəsi ilə üz-üzə qalan Azərbaycanı ağır vəziyyətdən xilas edib. Çətin dövrlərdə ölkə iqtisadiyyatının bərpasına çalışıb, amma o vaxt müstəqilliyini yenicə bərpa etmiş, müharibə şəraitində olan ölkəyə xarici şirkətləri cəlb etmək böyük risk tələb edirdi. Lakin Heydər Əliyevin beynəlxalq aləmdə formalaşan nüfuzu bu tərəddüdlərə son qoydu. 1994-cü il sentyabrın 20-sində böyük şəxsiyyətin təşəbbüsüylə əsrin müqaviləsi kimi mühüm neft sazişi imzalandı. Bununla da Azərbaycanın neft tarixində yeni bir səhifə açıldı və ölkəmiz beynəlxalq aləmdə diqqət çəkməyə başladı. Ulu Öndər dünya dövlətləri ilə Azərbaycan arasında əlaqələr qurdu. İnkişaf etmiş ölkələr rəsmi Bakı ilə əməkdaşlığa başladı. Həyatının mənasını xalqına və dövlətinə xidmət etməkdə görən Ulu Öndər qısa müddətdə Azərbaycanı beynəlxalq aləmdə böyük nüfuz və söz sahibinə çevirdi. Ölkəmiz bütün sahələrdə saysız-hesabsız uğurlara imza atdı. Ulu Öndərin müdriklik siyasəti sayəsində Azərbaycan regionun ən etibarlı və güclü dövlətlərindən biri kimi özünü dünyaya təqdim etməyə müvəffəq oldu. Heydər Əliyev təkcə milli inkişaf strategiyasını həyata keçirməklə kifayətlənmədi, siyasi ideoloji varisliyin qorunub saxlanmasına önəm verdi. Bu gün prezident İlham Əliyevin həyata keçirdiyi uğurlu iqtisadi strategiya nəticəsində Azərbaycan qısa müddətdə yüksək nailiyyətlərə imza atdı. İqtisadi inkişaf, hərbi güc, ən əsası da Ermənistan-Azərbaycan münaqişəsinin həllində ölkəmizin üstün mövqe əldə etməsi 2020-ci il 44 günlük Vətən müharibəsində qazanılan tarixi zəfər mahiyyət etibarı ilə Ümummilli lider Heydər Əliyevin müəyyən etdiyi və Prezident İlham Əliyevin təkmilləşdirərək müasilləşdirdiyi milli dövlətçilik strategiyasının nəticəsidir. Bu gün Azərbaycanın ərazi bütövlüyü, Qarabağda, Şuşada qürurla dalğalanan bayrağımız, milli dövlətimiz, müstəqilliyimiz, suverenliyimiz dünya xalqları arasında öz layiqli yerimizi tutmaq naminə apardığımız 30 illik mübarizənin nəticəsidir.